Çox sağ olun. Çox minnətdaram hamınıza. Həmişə diqqətdə saxladığınız üçün. Həmişə xüsusi olaraq. Necə də azadlıq? Baş gicəlləndirici. Çox gözlənilməz və fərqli bir şeydir ki, həmişə Cavad bəylə söhbət eləyəndə biz deyirlər, sən nə tərk tutulursan, elə də çıxasın. Amma gözlənilməz. Heç bir təsiratı, heç bir insan belə anlaya bilmirsən ki, niyə tutuldun və niyə buraxıldın sadəcə. Bunu dərk elə, insan bəlkə zamanla dərk eləyə bilərsən, zamanla mən həmişə İndi də deyirəm ki, bəlkə də bu yuxudan ayıldın, gördün ki, yox, elə həmin koykanda yatıbsan, bayırda deyilsən. Çünki həmişə o qədər azadlıqda görmüşəm ki, işdə görmüşəm ki, özümü, küçədə görmüşəm ki, evə gedən görmüşəm ki, qapının kodunu bir dəfə gəlib ki, qırdım, açılmırdı. Dəyişim qapının kodu 49-dur. Bəlkə ona görə. Təsəvvür edirsən, deyirsən, amma nə tər orada olduğumu başa düşə bilmirdim. Özünü bizə silirdi, səhətin necədir? Səhətimdə biraz narahatlığım var. Səhətimdə biraz narahatlıq var. Qripti, nə deyil, amma yəqin ki, elə çox çox ciddi bir şey olmaz, ümid edirik. Ürəyimdə biraz problemim var. Əlimdə yenə deyilək, bu titrəmə hələ ki qalıbdır. Kimin telefonu, sönürsün. Siz xəbər necə aldınız? Haradınız? Gözləyirdiniz ümumiyyətlə. Yox, mən burada müəssisədə tibb hissəsində idim. Xəstəliklə bağlı artıq oraya yerləşdirilmişdim mən. Oradan çağırıldım. Və artıq sənin qərarın gəlibdi, vəkilin gəlibdi, jurnalistlər gəlibdi, səni gözləyirlər deyilən. Mən gözləmirdim ki, kimsə mənə belə bir söz desin. Nə bilim? Adama elə gəlir ki, sənə kimsə gəlib tanışlardan biri sanki zarafat eləyir səndən. Sənə xoş gəlsin deyə hər hansısa bir söz mü deyir sənə. Yəni, belə bir təəssürat, başqa bir ağılına bir şey gəlmir ilkin olaraqdan. Son sualını verin, bundan sonraki adımlarınız nə olacaq? Jurnalistikaya qayıdacaqsınız? Mən 15 ildən artıq da jurnalistikadayam. Yəni, Jurnalistikanı mən canımla, qanımla bağlı bir insan olmuşam. Hamımız bağlıyıq. Siz də bağlı olmasa, siz də bugün burada olmazdınız. Amma mən özümü jurnalistikasız təsəvvür eləməmişəm heçə vaxt. Heç şübhəsiz ki, mən qayıdacam jurnalistikaya. Çünki jurnalistika mənəm. Mən özümü həmişə jurnalistikanın içində hesab eləmişəm. Kənarda İnanmıram ki, mən jurnalistikadan kənarda ola bilmək anlayışı mənə yaddı. Sizinlə birlikdə 14 sayda Yelgiz Qəhrəman, bir də Mehman Hüseynovda cəza çəkirlər. Çıxanda görüşmək imkanınız oldu heç? Bəli, çox qısa bir müddət ərzində biz sadəcə qapının ağzını görüşə bildik onlarla. Çünki hər bir şeyin çox tez, anidən baş verdi içərdədə. Nə tərkibən, yəqin bilirsiniz, inzibati həbs mənə veriləndə buraxılacağım gün məhkəmə saat qoymuşdu. Axşam. Həmin saat üçün mən buraxılasıydım, amma bir neçə saat əvvəlcə gəldilər və məni ağır cinayətlərə aparmışdılar. Mən onda da heç gözləmədim. Hər şey anidən baş verdi və həmin günün içində bir, belə deyim, bir saat çəkmədi də proses. Mən oradan heç vəkilimlə belə əlaqə saxlaya bilməmişdim ki, vəkillər bir gəlsinlər əlaqə saxlayaq, amma burada Oradakı proses necə baş vermişdirsə, buradakı proses də eyni həmin formada. Onlar necədir? Necə istəyirlər özlərin içərdə? İçərdə özünü necə hiss eləməyə mən yaxşı desəm, o yaxşı bir şey deyil, amma möhkəmlik, möhkəmdilər və əzmkardılar. İradəlilik, sadəcə insanın eləmiş olduğu hərəkətlərə qarşı özündə bir güvən olduqca, səhv eləmədiyini və hər hansısa bir məsələ ilə bağlı günahkar olmadığını bildikcə, ən azından insanın
daxilini bir qürur verir ki, yəni mən nəsə eləyib düşməmişəm bura. Mən o uşaqlarda nəsə eləyib düşmüş hesab edəməmişəm bura. Çox sağ olun. Təşəkkür edirəm.